İstanbul'da Azərbaycanlı kriminal avtoritetin güllələnməsi ilə bağlı məlumatlar yayılıb. Atışma nəticəsində yaralanan kriminal avtoritet Əhmədli Ruslan ilə bağlı məlumatlar əldə edilib. Əhmədli Ruslan adı ilə tanınan kriminal avtoritet Azərbaycanda penitensiyar xidmətinin bir saylı cəza çəkmə müəssisəsində məhkumluq həyatı yaşayıb. Bir saylı cəza çəkmə müəssisəsində Rövşən Lənkaranskinin proqonu əsasında uzun müddət vəziyyətə baxıb. Onun əvvəllər qanuni oğru Lotu Qulinin, sonralar isə Rövşən Lənkaranskinin tərəfdarlarından olduğu bildirilir. Əslən Cənub bölgəsindən olan Əhmədli Ruslan həbsdən sonra Türkiyəyə gedərək Rövşən Lənkaranskinin ən yaxın adamlarından birinə çevrilmişdi. Rövşənin ölümündən sonra onun bu çevrədən ayrıldığı haqda məlumatlar yayıldı. Qeyd edək ki, noyabrın 30-da İstanbulda Əhmədli Ruslan kimi tanınan kriminal avtoritet Nicad adlı şəxs tərəfindən güllələnib. Hazırda Ruslanın İstanbul şəhər xəstəxanasından birində müalicə aldığı bildirilir. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.